Azərbaycan ordusuna dəstək məqsədi ilə Ermənistan işğalından azad edilən bölgələrdə mina və kustar üsulla hazırlanmış partlayıcıların axtarışı və zərərsizləşdirilməsi çərçivəsində bugünə qədər 304.318 kvadrat metr sahə təmizlənib. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyinin açıqlama yayıb məlumatda iki qardaş ölkənin ordularının birgə keçirdikləri hərbi təlimlərdən də bəhs olunub. Bu tip fəaliyyətlərin bundan sonra da davam etdiriləcəyi bildirilib.